vaxtınız xeyir. Mən Sahibə Nəzərova sizə may ayının 19-una olan hava haqqında məlumatı təqdim edirəm. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Cənub küləyi axşam şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 10-15, gündüz 20-25 dərəcə isti olacaq. İndi isə bölgələrimizdə müşahidə olunacaq hava haqqında məlumatla tanış olun. Naxçıvan Muxtar Respublikasında gündüzdən başlayaraq bəzi yerlərdə ara bir yağıntılı olacağı gözlənilir, ayrı-ayrı yerlərdə. Şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman olacaq, mülayim, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 25-30 dərəcə isti olacaq. Qarabağ bölgəsində yağıntılı hava gözlənilir, ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var. Bəzi yerlərdə duman müşahidə olunacaq, mülayim, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 2-7, gündüz 7-12 dərəcə isti olacaq. Qərb bölgəsinə gəlincə, burada da əsasən yağmursuz hava olacaq, lakin bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var, bəzi yerlərdə duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 20-25 dərəcə isti olacaq. Mərkəzi Aran rayonlarında yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var, bəzi yerlərdə duman müşahidə olunacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 20-25 dərəcə isti olacaq. Cənub bölgəmizdə əsasən yağmursuz hava olsa da, gündüz bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var, duman olacaq, mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 10-15, gündüz 20-24 dərəcə isti olacaq. Şimal bölgəsində bəzi yerlərdə ara bir yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə şimşək çaxacağı, dolu düşəcəyi ehtimalı var, mülayim şərq küləyi əsəcək, havanın temperaturu gecə 8-13, gündüz 19-24 dərəcə isti olacaq. Belə, siz hava haqqında məlumatla tanış oldunuz. Sağ olun, salamat qalın.